Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün mən sizə yeni satışa çıxan mənzili çəkib təqdim edəcəm. Mənzilimiz 67 kvadrat sahəyə malikdir. Bir otaqdan iki otağa düzəlmədir. Əziz izləyicilər, videomuzu izləməzdən və xahiş olur kanalımıza abunə olaq. Kanalımıza abunə olaq ki, yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. Mənzilin yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalı mərkəzində. İnşaatçılar metrosundan 5 dəqiqə, 5-10 dəqiqəlik məsafədə yerləşir. Yeni tikilidə yerləşir. 12 mərtəbəli yeni tikilinin 7-ci mərtəbəsində yerləşir. Mənzilin qaz, su, işıq təminatı daimidir. Sənəd çıxarış qupçadır. Hal-hazırda mənzilin sizə qonaq otağını təqdim edirəm. Gördüyünüz kimi bizi giriş qapısı qarşılayır. Girişdən bu hissədə bizim yataq otağımız yerləşir, sanitar qovşağımız yerləşir. Bura bizim holumuzdur, yəni dəhlizimizdir. Bu hissə bizim qonaq otağımızdır. Gördüyünüz kimi. Qonaq otağımızdan da eyvanımıza çıxışımız var. Çox geniş eyvanımız var. Mənzilin mətbəxi qarşı hissədə yığılıb, gördüyünüz kimi. Mənzilin mətbəx mebeli quraşdırılıb, müştəriyə təhvil veriləcək. Deməli, mənzilimiz yer çəkəndir. 67 kvadrat sahəyə malikdir. Bir otaqdan iki otağa düzəlmədi. Gördüyünüz bu mənzilin qonaq otağı, mətbəxi bir yerdə yerləşir. Sağda giriş qapımızdır. Bura bizim mənzilin sanitar qovşağıdır. Geniş sahəsi olan belə bir sanitar qovşağımız var. Bütün aksesuarlarla təchiz olunub. Bura isə bizim mənzilin yataq otağıdır. Geniş sahəsi olan belə bir yataq otağımız var, kvadrat şəkilli. Mənzilin qabağı açıqdır, gördüyünüz kimi. Heç bir maniyə yoxdur. Mənzil yeni təmirlidir, təmirdən sonra mənzildə yaşayış olmayıb. İpotekası təsdiqlənən şəxslər müraciət edə bilərlər, mənzili ipotekası ala bilərlər. Mənzilimiz yeni təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Mənzildə qaz, su, işıq təminatı daimidir, sənəd çıxarış qupçadır. Əziz izləyicilər, videomuzu bəyənək, kanalımıza abunə olaq. Mənzilin qiymətini aşağıda şərh bölməsində qeyd edəcəm. Həmçinin əlaqə nömrəsi. Videomuzu izləyicilər üçün təşəkkürlər. Yeni videolarda görüşmək üzrə.